Teşekkür ederim. Bu sazişin imzalanması Azərbaycan hökumətinin və hər iki dövlətin aviasiya strukturlarının möhkəm iradəsi nəticəsində baş tutub. Sözü gedən saziş iki ölkənin aviaşirkətləri üçün bütün məhdudiyyətlərini aradan qaldırmağa imkan verəcək və şübhəsiz Azərbaycan Respublikasına və Amerika Birləşmiş Ştatlarına məxsus aviaşirkətlərin fəaliyyətinə müsbət təsir göstərəcək. We are signing this agreement also. Bu imzalanma mərasimi Prezident Əliyevin Birləşmiş Ştatlara çox uğurlu və məhsuldar səfərindən bir neçə gün sonra təsadüf edir. Və bir daha qeyd eləyirəm ki, bu sazişin imzalanması ölkələrimiz arasında irəliyə doğru atılmış çox vacib bir addımdır və sözün əsl mənasında iki ölkənin xalqlarını bir araya gətirəcəkdir. Çünki söhbət burada hava nəqliyyatından gedir. İstər turist kimi, istər işgüzar biznes adamları kimi mal mübadiləsi baxımından bu sazişin imzalanması Birləşmiş Ştatlarla Azərbaycan arasında bir körpü yaradacaq.